Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur şəxs Bakıda ailəsi ilə qəzaya düşdü trendin əldə etdiyi məlumata görə paytaxtda axşam saat 8 radələrində qəza baş verib. Tanınmış aktyor Elvin Ağayevin və ailəsinin olduğu avtomobil başqa bir maşınla toqquşub. Xoşbəxtlikdən nəticədə ciddi xəsarət alan olmayıb. Hadisə yerindən görüntünü təqdim edirik.